Gördüm yoldaşım çığırdı, səsiniz gəldi. Çöndüm, getdim buna tərəf sürünə-sürünə. İstədim biraz çəkəm qabağa. Əlim böyrünə tutanda yürüdüm, güllə dəyib. Əlim sindi, qan oldu, güllə dəyib. Orada da elə gözümün içinə baxa-baxa şəhid oldu. Ona görə mənim barmaqlarımı qırdılar, bu dırnağımı çıxartdılar, əlimin içini yandırdılar. Mənim əllərim əsas bu mahnı üstə yandırılıb. Yəni, bizdə o vaxtı modda olan, dəbdə olan mahnılar idi. Qarabağ da bizimdir və yaxud da ki, Qarabağ mahnısı. Akşam saat 6'da mənim mart ayının 22-ci ad günümdür. Dedilər, nədir, ad gününə qədər yaşamaq istəyirsən? Dedim, hədir, onda səni ad günündə işgəncə ilə öldürəcəyik bir erməni qəbirinin üstündə. Getdilər saat 4, nəvim 5-in yarısı da belə olardı. Bir də gəldilər, mənə çıxartdılar, oturdular, başladılar, sir sifətimin qanı təmizlədilər, həkim gətdi. Gətdilər, sir sifətim qanı təmizlədilər, yudular, əlimi yudular, paltar geyindirdilər, hərbi platforma geyindirdilər, ayağıma ayaqqabı geyindirdilər. Çıxartdılar, mənə şölə çıxartdılar, hava mənə vuran kimi sifətimə yıxıldım. Yıxıldım, bunlar kömdürüflər, ortalarına yıxıldım. Bu Xocalıdan xatirədir, yəni ağdımda bir iş yoldaşımız vardı, Məmməd, onda qalıb bu şəkil. Xocalıda toy şəkildi mənim. Erməni ilə dəyişirlər məni, 3 nəfər erməni qadını ilə. Rəhmətli Allahverdi Bağırov qarşıladı məni orada. Ağdamla əsgərənin arasında bir dərin çala qazmışdılar. Orada Allahverdi məni görəndə cümdü onların üstünə, o Vitali gilin üstündə, Azərbaycan dilində de alçaqlar, oğraşlar, şərəfsizlər dedi, niyə bu günə qoyursunuz bizim adamları? İndi sizə adam verəcəm, görün onlara nə günü, nəsə deyilib. 3 dənə erməni qadını vardı, o görüntülər də var. Erməni qadını Allahverdinin əlindən öpür ki, bizə heç nə eləmiblər, yemək veriblər, içmək veriblər. Biz prezidentimizdən bir müjdə gözləyirik. Bizim ümidimiz var ki, gec-tez Xocalı alınacaq, biz Xocalıya qayıdacaq, biz istəyirik qayıdaq. Mən elə gəlib bu siyahlıq da bu xalqın iradəsidir, bu dövlətin iradəsidir. Ya, mütləq və mütləq indi mən də görməsəm o günləri görən balalar olacaq. O Xocalının özündə, Xocalılar da yaşayacaqlar, digər Azərbaycanlılar da yaşayacaqlar. Mən buna əminəm. Onu mən dəqiq deyə bilmərəm. Yəni, heç bir məlumatım yoxdur o barədə. Xocalı elə Xocalı olan yerlərə. Hər kəs orada məcbur köçkün ailəsi qayıtmalıdır yerlərə.